Maddələr hansı hallarda olur? Bu araşdırmanı aparmaq üçün bizə lazım olan təchizatlar təbaşir, bir neçə boş stəkan, yarım stəkan su və rezin şar lazımdır. Araşdırmanın gedişi. Əvvəlcə təbaşiri götürürük. Daha sonra təbaşiri ortadan tən iki hissəyə ayırırıq. Bu hissələrdən birini götürürük və yenidən bunu iki yerə ayırırıq. Və bunu getdikcə davam etdiririk. Alınan izi barmağımızı göstərərək müşahidə etdiririk. İkinci mərhələdə yarım stəkan suyu götürürük. Yarısını tökürük digər stəkana. Daha sonra həmin stəkandan digərinə boşaldırıq. Daha sonra şişirdilmiş şarın ağzını açırıq və havasının boşalmasını nümayiş etdiririk.